İndi mən o vaxt bunu çox böyük təmtəraqla bir ilin söhbəti idi. Hörmətli Maliyyə Nazirimiz, adı yadımda deyil, Cavan oğlandı. Nəsə, Maliyyə Nazir, hələ bir Maliyyə Naziridi. O da müsahibə vermişdi ki, biz hər il dövlət büdcəsində kəsirik kinoa pul veririk. Bək kino niyə yoxdur? Mən həm də burada bu müstəqil televiziyalar var, İndi gələcəm, açacağım onlar. Onlardan da pul ayrılır axı. Alacağım sizin için, açacağım sizin için. Bəs bu pul hara gedir? Mən onda cavab verdim, dedim, cənab Nazir, mən sizdən xahiş eləyirəm, pulu siz ayırırsınız. Əvvəli pulu siz ayırmırsınız, pulu istəyən prezident ayırır dövlətin büdcəsindən. Bu sizin xüsusi maliyyə naziriniz deyir ki, niyə öz adınıza çıxırsınız, öz adınıza çıxmayın, ayırmışam deməyin. İkincisi də, yaxşı, bəs bu qədər pul ayırırsınız, bəs fikirləşmiriz pul hara gedir, bu bir maraqlandı, bu dumanla gedir, çatır-çatmır. Axı bizim gücümüz çatmır, elə bizdən yuxarı təşkilatlar var ki, biz ona söz deyə bilmirik, əqdiyarımız çatmır. Ondan sonra biraz söz-söhbətə səbəb oldu, nəsə yoluna qoyuldu. İndi burada ikinci şey nədir? Yəni, kinonun yaşaması üçün verilir o vəsait. O pula kino çəkmək, o pula... Yaşaması üçün, yoxsa ölməməsi üçün? Ölməməsi üçün, sağ olun. Yaşamaq yaxşıdır, ölməməsi üçün. Yarı nəfəs yaşaması üçün, ölməməsi üçün. İndi sual olunur, səbəb nədir? Baxı, ideoloji təbliğat baxımından, millətin tarixi baxımından, millətin mənəvi baxımından, millətin maddi mədəniyyət nümunəsi baxımından, tarixi, folkloru, etnoqrafiyası, dövlətçiliyi və möhtəşəm mədəniyyətləri baxımından, ən möhtəşəm silah olan kinonu öldürüb bugünə gətirib çıxarmaqda məqsəd, məna nədir? Yəni siz hesab edirsiniz ki, bu bilinçli şəkildə olur? Mən düşünürəm ki, bu düşünürlü şəkildə olmasın. Və qəsdə. Artıq bu işə münasibət bildirirlərdi. İndi ən dəhşətli tərəf nədir? Prezidentin mindəli probleması var. İndi bilirsiniz də hadisələr necədir, siyasi hadisələr, düşmənlər başımız üstündə, böyüyümüzdə, içimizdə. Amma pul ayrılır. Ayrılır. 5 milyon yaşamaq çağırılır. Əvvəlki o pulun buna dəxli yoxdur. Ayrı pul idi, o getdi. Və indi kino studiyanı bərpa eləmək üçün, yəni o lazımi səviyyədə artıq tək elə maddi, texniki baza dağılmayıb ki, kadrlar da yox. Mən bu günlərdə Azərbaycan Mədəniyyət Günləri ilə bir yerdə Özbəkistanda oldum. Mən vaxt o gün harasa demişdim. Mən bazar günü də düşdüm, mən getdim, kino studiya bağlıydı. Mən içəri girə bilmədim, amma o gözəl kənd cadından da bəlli orada belə bir misal var. Möhtəşəm bir kino studiya tikiblər Özbəkistanda. Və sonra mən getdim Bədəxşana çatmamış, orada bir elm, sənət, mədəniyyət xadimləri üçün möhtəşəm bir istirahət zonası tikiblər. Həm də ünsiyyət vasitəsi üçün orada filmlər çəkilir, yazıçılar, musiqiçilər, rejissorlar, aktyorlar, hamısı yığılırlar. Şənbə bazar günü gözəl filmlər müzakirə edirlər, görüşlər keçirlər, əsərləri müzakirə edirlər, kinodan, teatrdan, elmdən, sənətdən danışırlar. Özə dövlət hesabına. Canlanma, qaynama gedir. Amma və bunu kim eləyir? Bunu ölkənin prezidenti, bir Usmanovatı bir milyarder var, Özbək milyarderi. Nəmə eşitmiş ya, yaşadırmış. Demək, buna çapşırıblar ki, sən Özbək kinosun mütləq bərpə eləməlisən. Bütün respublikalarda kino bərpə olunub demək olar ki. İndi görürüz, mən indi kinosuya bərpə eləyəm. Yəni, buradan aktyor aparırdı, rəhmətlik Mirzə Babayev aparıb orada film qoyurdu. Tariyel Qasımova, Mirzə Babayev. İndi siz fikir verin, kinosuya möhtəşəm bir ən müasir tələblərə cavab verən kino tikilib. Demək, ən müasir tələblərə cavab verən texnika, maddi texniki, bazı texnika aparatoru alınıb. İndi görün, və orada insanlar dişləyini görün, bunu yenimlər. Bütün kino sintetik bir sənətdir. Bu, elə tək resordan artısına ibarət deyil. Kamerada ibarət. Onun arxasında çoxlu problemlər var. Texniki bazalar var, texnikçilər var, kostümlər, rəssamlar, dekoratorlar, butaforçular, nələr, kino mexaniklər, nə bilir, aparatur injinerləri, planlar, fəsmikanlar. Bu, indi tam sərbəst yolla, Vüqar müəllim, seçim eləyiblər, cavan özbək kadrları seçiblər, bütün sahələr üzrə, aidiyyət üzrə. Yəni, dedim də, restorudan tutdu operatora qədər, kinodramatikudan tutdu texnikçilərə qədər, səs restorudan tutdu musiqi kompozitoruna qədər. Seçiblər və göndəriblər dünyanın ən inkişaf eləmiş kino dövlətlərində onlar orada təcrübə keçirlər. Və qısa müddətdən sonra görünələr olacaq. Özbək filmləri artıq ayaq açacaq Azərbaycan televiziyalarında və başqa region ölkələrinin hamısının televiziyalarında ayaq açacaq, bu da puldur. Bəli. İndi burada kino dünyada deyirlər ən gəlirli yer narkotikadır, nə bilim, silah hal verir. Xeyr, dünyanın ən böyük gəlir verən sahəsi kinodur. Kino həm də ideoloji təbliğat vasitəsidir, tarixdir, mədəniyyətdir. İndi sual olunur, bizim prezidentin də adamın Allahı var və digərlərində kino münasibətləri var və mənə cənab nazirimiz çox cavab bir oğlandır, çox işlər də görür, Adil müəllim sağ olsun, şəxsən mən onunla şəxsi görüşlərimdən yəqinlik əldə elədiyim üçün vaadi çəkirəm ki, və bizdə belə bir inam yaranıb ki, inşallah cənab prezident
bu haqda məlumatı var, məlumat verilib və milli kinomuzu söz veriblər ki, bərpa eləyəcəklər inşallah. Və bizim ona qədər ki, bir agentlik açdılar ki, Nazirliyin nəzdində kino agentlik. Və o kino agentlik bütün ölkədə kinosu da köçürülməlidir insanlar, ayrıca oturmamalıdır. Və indi bu indi siz ən faciə nədir? Bu prezidentə çatdırmaq demək lazımdır. Bugün kinonun hesabına Vüqar müəllim ən yaralı yerim bura gəldim çıxdım. Mən indiyə qədər səsimi çıxardım və oturmuşdum, o ittifaq məsələləri mən birləşdirmişəm. O üstə nə qədər düşmən qazandım, nə qədər zəhmət çəkdim. Axırı ittifaqı gətirdik, bir yerə birləşdirdik. Birləşdirdik. Lakin Balayevi də sədr seçdilər. Gətdilər, sədr qoydular. Sədr qoydular. Hansı ki, ümumiyyətlə, aktyorun artısı, kino heç bir aidiyyəti yoxdur. Kino rejissor sənətidir. Bu kino istehsalat, sənayedir. Aktyoru dəvət eləyir, çəkir, aktyorun yeri teatr. Məsələn, və özündəki yaşlı bir adamlar. İndi siz fikir verin. Kino studiya arenda hesabına maaş verir insanlara. İttifaqlar ikisinə dövlət büdcəsində hələ də 5 ay bundan əvvəl konfrans keçirilib. Və bir yaxın 10 günə qədər belə edildi bilmirəm. Ədliyyə Naziri təsdiq eləməyib deyə ittifaqları. Və 5 aydır hər iki ittifaq dövlət büdcəsində ayda nə qədər pul xərcləyir elə kef eləyir. Halbuki ki, o ittifaqın kinoa heç bir aidiyyəti yoxdur. O ittifaq kinoçulara xidmət eləmək üçün xəstələr. Onda çıxır ki, bu 6 aylıq da oldu, 5 aylıq da oldu da bu indi yeni ittifaq. Çıxır, başım, yox, bu dövlət yarım yamalaq bir doğuş. Eyni adla kinoya daxil olmayan bir ittifaqın adı qurucu adı olub da kino ittifaqı. Buna bəs ayda dövlət büdcəsinə qədər pul xərcləyir. Mən necə cavab eləmirəm? Yəni pulu göndərin kino studiyada. Kinosu kino yiyəsinə verin də bunu. Kinona indi mən də məsələ nədir? Məni yandıran odur ki, həmin kinonun hesabına bu gün gündəmdə olanlar, şan şöhrət sahib olanlar, atsan qazananların biri cənab prezidentlə əlaqələri var da görüşürlər filan. Biz görüşə bilmirik. Biri kinonun dərdini ona demir. Mən də qalmışam çox rəncidə. Bilmirəm 100% bundan prezidentin xəbəri var ya yox. Çünki hələ bizim kino bayramımız oldu, gələ bizi qəbul edir, görüşə bilmədik deyə qalıb. Çünki heç görüşə adam Allah var, vaxt da yoxdur. Bilirsizdən də siyasətçilər hansı gərgin vəziyyətdədir filan. Axı bu ilə məşğul olan dövlət strukturları, bunlar hara baxırlar. Və nəhayət axı kinonun hesabına çörək yiyəsi, ev eşi yiyəsi, atsan yiyəsi, nüfuz yiyəsi olan adamlarımız var. Şan şöhrət sahibi olan adamlar var. Və onlar niyə danışmırlar ki, onu müdafiə eləmirlər? Xeyri ola. Və nəxir o iki dənə etdir. Axı, heç kim danışmır. Məsələ burasında. Ancaq televiziyalarda çıxardırlar, məsələn, mütəxəssislər deyək, indiki mütəxəssislər və yaxud da köhnə aktyorları çıxardırlar, bir dərmi masa eləyirlər və keçmiş xatirələri danışırlar. Nəxir olan şeylər danışırlar. Bununla da məsələni bitmiş hesab eləyirlər. Elə burada başa azadın kinosu elə dərmi masa ətrafında lətfə danışmaqdan ibarətdir. Axı, bu lətfə ilə olmur. Niyə danışırlar Vüqar müəllim? Mən 40 il bundan əvvəl 7 oğulda çəkilmişəm, oynamışam. Amma mən çəkilmişəm, oynamışam, getdi də bu tarix, millət ona 100 ildir baxır, baxacaq da falan. Ondan da, mənim danışmağım orada nəsə düzəlir, nəsə əlavə olur. Olmur axı, olmur. Gəlin gələcəyimizdən, dərdimizdən, tariximizdən danışağında. Niyə bugün 7 oğul yoxdur? Niyə nəsim yoxdur? Niyə axırıncı aşırım yoxdur? Niyə şərikli çöyə yoxdur? Çöyə hər birində oynayan aktyorların bəzilərinin hərəkətləri ilə yadda qalırlar, bəziləri bir kəlmə sözü ilə yadda qalırlar. Bəziləri aktyorluq qabiliyyətinə görə, hələ bir şeylə yaddaşları elə popublar ki, bəli, adamları görəndə atırsan, bilirsən ki, bu tanıyırsan, o da bir tanıyırsan ki, bu həmin aktyordur. İndi, məsələn, mən bir dən baxsan ki, gedirsən, o sən, mən, məsələn, evdə indi dədəm də yəqin baxır televizor, deyir ki, mənim salam, salam, dədəm ana, mənim ki, salam olsun. O yaşlı adamlardırlar, 40 təvəllüddür dədəm, 84 yaşı, 85-in içindədir. Hə, oturun məcburdur, o seriala baxsın. Məsələn, nəm, yuxu kimi film gedir, nəsələn, bir dən görsən, gedirəm, deyir, mən bu nəyini baxırsaq, o rəhmətli Yaşarın bir tamaşada bir şey ifadəsi var, deyir, axı, sən bu keçinin bacısını, bu keçin nəyinə vurulubsa belə bir tamaşada ifadəsi. Allah rəhmət. Hə, indi mən baxıram, deyirəm, bu film, axı, bu film deyil, bu nəyinə baxırsan, sən bu nəyinə zövq alsan. Sonra öyrənirəm ki, kişi orada baş verən hadisələrə baxır. Məsələn, aktyorun oynadığı şeyə baxmır. Aktyorun özünə baxmır. Görün, bu necə aktyordur, yaxşı, pis aktyor. Aktyorun adını soruşurum, deyir, onu da bilmirəm. Deyirəm, belə insan nəyə baxır? Deyir, sən bilmirsən, filan kəs də orada o roldakı şey. Nəsə, öyrə bir şey. Nəsə, bir hadisəni danışır. Yəni, burada belə bir hadisə baş verir. Yəni, kinoya baxanda aktyor işi yoxdur. Aktyor işini artıq heç kəs yadında saxlamır. Orada baş verən hadisələri yadda saxlayır. Bəli, o kino da belədir ki, kino böyük rejissor sənətidir. Bəli. Qalanlar hamısı onun alətləridir. İndi mən sizə qayıdıram böyük kinomuza. Və mən çox təəssüf eləyirəm ki, mən bu mövzuyə bir də qayıdıram. Mən sizə təşəkkür edirəm, şərəf yaratdınız. Ay Azərbaycan tamaşaçısı, sizin baxdığınız o özəl studiyaların, productionların, çəkdiklərdən, kompüter kinolarının çəkdikləri filmlər, peşəkar Azərbaycan kinona vallahi heç bir aidiyyət yox. Və bizim onlara heç bir təsir mexanizmimiz yoxdur. Hər kəsin pulu var, dəsi var, arxasında kimisə tapıb, gedib öyüsün orada burada bir production açıb, üç dənə kameralı, telefonla kino çəkirlər. Bu, kimlərsə. Məsələn, tutam ki, həmən kanallara prezident tərəfindən yardım verilir.
pul ayrılır film çəkilməsi üçün. 1 milyon nə qədərsə pul ayrılır. Yox, o indi son vaxtda bizdə agentlik yaranandan sonra, orada da o şəxsən orada qeydiyyatdan keçə bilən və ortalığa məhsul qoya biləcək. Bəli, media infra fondu yarandı. Oradan onlara dəstək verilir. Amma onların ortaya qoyduğu axı bir iş yox. İş yox. İndi mən onlara nə deyirəm ki, bu ittifaq var. Bu ittifaq kinoya xidməti, hər şey kinoya xidmət eləməlidir. Biz hamımız kinonun hesabını yapıq. Kino olmasa biz kimə lazım? Deyirəm ki, hər öz şəhərin müxtəlif yerlərində, məsələn, siz gəlmişsiniz, buranı götürmüşsünüz, studiya açmışsınız. Şəhərin müxtəlif yerlərində müxtəlif yerlər götürmüşsünüz. O cümlədən ittifaqlar şəhərin mərkəzində Nizami kinoturuna üzbəyüz köhnə Tasım binası vardı. Yadınıza gəlir yaxın ki. Və orada yer götürürlər. Deyirəm ki, qardaş, 20-yə qədər production var, özəl kino var, nəmlələr var. Gəlin kino studiya qalıb bomboş. Gəlin mən sizə burada yer verəyim. Aha. Onsuz da arayında pulu kiməsə vermirsiniz, kimisə cibinə yedirmir. Bir yerdə işləyək. Bir yerdə işləyək ki, orada burada pavilyonu var, dekorasiyası var, işçi qüvvəsi var hələlik, camaat var. Həm də yararlanın da. Həm də ki, yararlanın, həm də ki, o kiməsə verdiyiniz pulu kinoya verin. Da nə olar ki? Axı biz onların çəkdiyi kinolara bizi aidiyyət yoxdur, biz onlara nəzarət eləyə bilmirik, məsuliyyətimiz yoxdur. Bu mənə narahat eləyə bu ifadə. Çöl, kimlər kimlərdən... Bəli, kimlərdənsə, kimlərdənsə. İndi ikinci bir tərəf. Bu Azərbaycan kinosu adına biabırçılıq deyə bu. Biabırçılıq yox, rüsvayçılıqdır. Azərbaycan kinosu Azərbaycan xalqının adı rüsvayçılıqdır bu. Və nəzarət yox, söz deyən yox, kimsə kimin adamıdırsa, qəribə bir idarəçilik sistemi var, Vüqar müəllim. Kimdənsə gəlirsən, haqqı tələb edirsən, 2-3 cümlədən sonra deyək, get kimə deyirsən deyək. Belə bir idarəçilik sistemi yaranır, get kimə deyirsən deyək. İndi biz kimə deyək dərdimiz? Mən yani, buradan sahibi mənə. Bəli, mən indi öz fərdi təşəbbüsüm və mənə dəstək verən bir gün dəyərli dostlar var. Nəsə hələlik üzə çıxmaq istəmirdim. İnşallah onlar da çıxar. Amma siz orada bir ifadə işlədiniz. Siz deyirsiniz ki, kinonun pulu ilə övladlarına, nə bilim, şirkətlər atırlar, nə bilim, biznes yaradırlar, mən də daxil olmaqdır. Bəs bu gün həmin o kinonun hesabına, bəs mən söhbətim əvvəlində dedim, ola bilsin, biraz aydın danışmamışam. Həmin kinonun hesabına mən də daxil olmaqla, cəmiyyətdə tanınan, qəbul olan, bir parça çörək sahibi olan, balalarımızı oxuduğumuzu, ailəmizi saxladığımız kino bugün pis gündədir. Niyə gəlib ona arxa durmaq, niyə gəlib ona kömək eləmirsiniz? Niyə soruşuram sizdən? Nədən qorxursunuz ki? Alver eləyəsi, oğurluq eləyəsi, kiməsə daş atıb, atdın gözünü çıxardırsınız. Amma sizin yaxınızda olan adamlar artıq çox azdır. Yəni, bunlar da indi biz nə qədər desək ki, Allah uzun ömür versin, versin, verməyinə. Ancaq bu da bir yerə qədər iş şeydə, gücünüz də bir yerə qədər də sabahlarım artıq Şeyx Əbdül kimi siz o fəaliyyəti, indiki göstəriş fəaliyyəti göstərə bilməyək. Çox gözəl, var olun. Yəni, açıq danışmaq lazımdır da. Mən həmişə Eyüb sənə o dəvət edirəm, görsən efirmə, Azad İstehlakçılar Birliyinin sərdinə. Salam olsun. Deyirəm ki, Eyüb müəllim, siz yaşlı adamsınız. Mənim dediyim sizin adınıza gəlməsin. Sabah siz başınızı qoyduğunuz yerə bu sahəni aparan bir adam varmı? Yox. Nə olacaq onda? İndi mən həmin sualı da sizə də verirəm. Bugün bu kinonun önündə gedən axsaqqallarsınız. Bəli. Həm də mütəxəssis biri var ki, axsaqqal olub, qabiliyyəsiz, istedadsız adam olarsan, deyəsən ki, bu nəmə lazım, yoxsun, axsaqqal kimi geçsin, nədir? Amma sizdən istedad sahiblərisiniz. Yəni, bir filmdə oynamaqla nəcər bir izləyicinin gözündə, tamaşaçının gözündə, yaddaşında həmişəlik hopursunuzsa, deməli, bir qabiliyyət sahibisiniz, istedad sahibisiniz. Bu elə-belə məsələ deyir ki, orada minlərlə rol alan insanlar var ki, bəlkə də 100 filmdə oynayıbdır, bir dənə də olsun bir rolunda bir yadda qalmayıbdır. Adam var ki, bir epizod, məsələn siz orada 7 oğulda bir epizod kifayət edir orada. Ki, məsələn, yaddaşlara xopsun ki, bu adam var burada. İndi bu cüt nə olacaqdır? Şeyx Əbdül və sizin səviyyənizdə olan adamlar. Başın qoyduğu yerə getdi, ya Allah. Hamımız gedəcək bu dünyada. Heç kəs qalmayacaq. Bəli. Nə qalacaq bizə? Bax, ona görə də... Gələcəyimiz nə olacaq bizə? Bax, ona görə də qorxurlar. Hara qədər? Kimdən qorxurlar? Kim qorxur başı? Oğurluq eləyəndə qorxmuruq, rüşvət alanda qorxmuruq. Korrupsiya eləyəndə qorxmuruq. Haqqımızı, haqq ədalət eləyəndə qorxuruq. Prezidentə hər şeyi üzr istəyirəm, tələb eləmək olmaz ki. Bu prezidentin bu sahə ilə məşğul olan ən qədər adamları var. Bunların işi bu sahəyə məsul adamlardır. Bunların işi bunu görüb, bu ərizə eləyib, bunu çıxış yol axtarmaqdır. Niyə demirlər? Kimə deyirsən, deyə niyə yol lazım? Deyəm sən, ailəmi qarışdırma. Mən bu milləti bugün
sadəcə olaraq orientiyə girmişəm, başa düşmürəm millət hara gedir, hansı istiqamətə gedir, nə düşünürük, nədən düşünürük, nə haqda düşünürük. Çox qəribədir. Deyirəm ya kişi, mən nə deyirəm? Mən deyirəm ki, böyük bir xalqımız, böyük bir tariximiz var. Bu tarixi dünyaya düşmənlərimizə tanıtmaq üçün ən yaxşı kütləvi informasiya vasitəsi kinodur, televiziyadır, indi internet sayt belədir ki, bunlar ötərgi şeylərdir. Bir də mən fundamental sənətdən danışıram. Tarix olan, soyukökü olan sənətdən danışıram. Bunların da kino deyirlər. Və bu kino da dünya Avropa millətlərində sayı hesabından 3-cü, 4-cü bizdə olub. Lüver qardaşları kino kəşf edəndən sonra 2-3 il sonra bura Azərbaycana gəlib ki, vaxt neft pulu ilə bağlı dünya hamısı bura gəlir özlərinə. Vaxtı burada 1898-1915. Yəni orada təxminən 17 ildən sonra Azərbaycana gəlib. Bu gün də böyük Azərbaycanda böyük ustadlar hesabına məktəbi var, tarixi var. İnsanların yaddaşında silinməyəcək, illər boyu yaşayan filmlərdir bunlar. Yaxşı, bugün bunların hamısını biz eləmişik də, biz eləmişdik də. İndi bu pis gündədir, bunu da xeyrin siz görürsünüz hal-hazırda. Yaxşı, gəlin buna, bu xəstəmizə, bu üzr istəyirəm, zəif adamımıza yeyə bilər, onda nə olar ki? Biz, mən nə istəyirəm ki? Mən krişədə yaşayıram, bilirsiniz də. İndi o məsələyə də gələk ki, bu sizin... Yox, mən bu kütləvi informasiya. Mən burada sizin verilişinizdə yaxşı mənada istifadə edirəm və ərk edirəm, təşəkkür edirəm sizə. Mən bütün kinonun hesabına kişi olanlardan danışıram. Kinonun hesabına gündəm olanlardan danışıram. Kinonun hesabına tanıyıb dövlət yanında matahtı olanlardan danışıram. Gəlin, əl-ələ verəyim bir yerdə. Milli kinomuzun bərpası haqqında düşünəyin və bu haqda cənab prezidentə müraciət eləyəyin, bizə əlaqədar dövlət strukturlarına müraciət eləyəyin, Azərbaycan kinosun ölü vəziyyətdən çıxarmaq, xilas eləmək vaxtıdır. Əgər biz bunu eləmiriksə, bunu bizə gələcək və keçmiş zaman bağışlamayacaq. Gəlin, biz tarixi cinayətin iştirakçısı olmayaq. Bugün can verir. Bəli, bugün can verir. Hələ xilas eləmək mümkündür. Millət istedadlıdır, millətdə qabiliyyətli insanlar var və inşallah olacaq. Gör seçimləri ilə bağlı. Bu dinlərim... Və ona görə də üzr istəyirəm, fikrimi tamamlayayım və ona görə də hər kəsə yalvarıram, xahiş edirəm. Gəlin bir yerdə ən azından öndə olanlarımıza sığınaqın. İndi Allah işlərin pərəz versin, gəlib çatırlar da o yerə, sağ olsunlar, özlərdə balalarda qismət olsun. Amma gəlin bizə şan şöhrət verən, bizi tanıdan, bizə hörmət, izzət gətirən kinomuzun problemasını birinci şəxs səviyyəsində həll eləyəyin və işimizi biləyin. Görəyin, bu var ya, yoxdur. Görəyin, biz eləyəcək, ya eləmirik. Və buna görə də, hər kəsin şəxsi mağın kənara qoymasını xarş eləyəm, hər kəsdən təvəqq eləyirəm, yalvaram, laf istəyirsiniz, dizilsə düşün ki, gəlin, hərə bir bəhanə ilə yaxasın kənara çəkməsin. Bəhanələr sonsuzdur. Hər bir işin düzələn və düzəlməyən səmti var və onu bəhanə eləyəcək bir istinad nöqtəsi də var. Amma mən sizdən xahiş edirəm ki, bu kino artıq elə vəziyyətdədir ki, burada yayınmaq, burada kənarda qalmaq, yaxa kənara çəkmək ən azından xəyanətdir. Ən azından balalarınıza verdiyi çörəyə xəyanətdir. Ən atsanınıza xəyanətdir. Ən azından Azərbaycan tarixinə, dövlətinə, milli mənəvi dəyərinə, milli ideologiyasına, təbliğatına xəyanətdir. Bizi hara sürükləyirlər? Ay, və gəlin bunu xilas eləyəyin. Bizi hara sürükləyirlər? Və siz niyə danışmırsınız ki? Və niyə onda kinonun hesabına maaş alırsınız, pul alırsınız, gəzirsiniz, təqaüd alırsınız, nəmlələr alırsınız? Niyə? Kinonun hesabına alırsınız da bu. Adi küçədə qalan adama prezident təqaüd vermir ki? Vermir, bəli. Elə deyil. Elədir. Ona nə bilim, şəhrət ordeni, istiqlal ordeni, xalq artısı, əməkdar artısı deyə 200-300 manat pul vermir ki. Kinoya görə, sənətə görə verir da bəs. Bəs necə yeyirsiniz o çörəyi? Boğazınızda necə keçir o çörək? Axı çörəyin 700 kişi, o kino atlı kişi, böyük kişi. Axı məhv olur, ölür, can verir. Və mən sizdən də xahiş edirəm, Azərbaycan cəmiyyətini, ictimaiyyətini də xahiş edirəm, Azərbaycan xalqı, teatral xalqı, kinosevər xalqı, Azərbaycan xalqı möhtəşəm mədəniyyətlərin daşıyıcısıdır, davamçısıdır, böyük mədəniyyətlər yaşadan bir xalqdır. Və ona görə xalqla, dövlətlə, kinoçularla, olanla, olmayanlar sizin, sizlərin köməyinizlə xahiş edirəm, gəlin milli kinomuzu xilas eləyək. Təşəkkür edirəm.